Tarix boyu azadlıq, istiqlaliyyət uğrunda mübarizə aparan, qurbanlar verən qədim və qəhrəman Gəncə. 4 minlik zəngin tarixə malik Gəncə şəhəri 1804-cü ildən 1918-ci ilə dək Yezavetpol adlandırılıb. 1918-ci ildə Gəncə adı yenidən bərpa edilsə də, 22 fevral 1935-ci ildə şəhərin adı dəyişdirilərək Kirabad olub. Nəhayət 54 il sonra 30 dekabr 1989-cu ildə Gəncə şəhərinin adı özünə qaytarılıb. O zamanlar Gəncənin adının bərpa etmək böyük cəsarət tələb edirdi. 1980-cı ildə isə Ulu Öndər Heydər Əliyevin təkidi ilə Gəncə şəhəri iki rayona bölünüb. Rayonlardan biri Kəpəz, digər isə Gəncə adlandırılıb. 1989-cu ilin 29 noyabrında Kirabad Şəhər Xalq Deputatlar Sovetinin sesiyasında sözü gedən məsələ müzakirə olunub. Gəncə adının bərpası təklifi qəbul edilib və ertəsi gün qərar verilib. Həmin ilin 30 dekabrında Azərbaycan SSR Ali Sovetinin rəyasət heyəti bu qərarı təsdiq edib. Qərarda deyilirdi, Gəncənin tarixi adının bərpa etmək haqqında şəhər vətəndaşlarının, əmək kollektivlərinin və Respublikanın geniş ictimaiyyətinin çoxsaylı müraciətini Kirabad Şəhər Xalq Deputatları Sovetinin xahişinə nəzərə alaraq və Azərbaycan SSR Konstitusiyasının 114-cü maddəsinə uyğun olaraq Kirabad şəhəri Gəncə şəhəri adlandırılsın. Beləliklə, vətənsevər insanların illərlə uğrunda mübarizə apardığı bu yolda təqiblərə, təziqlərə məruz qaldığı bir arzu sonda uğurla nəticələnib. Azadlıq və istiqlaliyyətin ilk müjdəsi olaraq Gəncə adının qaytarılmasından sonra bir müddət fırtınalar və burulğanlar içində çalxalanan qədim şəhər xalqın təkidli tələbi və iradəsi ilə yenidən hakimiyyətə qayıdan Ulu Öndər Heydər Əliyevin müdrikliyi və uzaq görənliyi sahəsində nicat yolunu tapdı. Bugün ümummilli liderin layiqli davamçısı Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin qayğısı sahəsində yeni intibah dövrünü yaşayan Gəncə elin mədəniyyət mərkəzi olaraq dünya miqyasında tanınır.